Londonda Azərbaycan səfirliyinə qarşı baş verən insident radikal dini qrup üzvləri tərəfindən diplomatik nümayəndəliyə qarşı hücumdur, təxribatdır və bu hadisə diplomatik nümayəndəliyimizin təhlükəsizlik məsələsini ciddi şəkildə gündəmə gətirir. Bundan əlaqədar Britaniya nazirinin diplomatik heyətin təhlükəsizliyini prioritet məsələ kimi qeyd etməsi əhəmiyyət kəsb edir. Xarici İşlər Nazirliyi Mətbuat Xidmətinin rəisi Leyla Abdullayeva belə deyib, o ki qaldı fikir azadlığının ifadə edilməsinə Londondakı səfirliyimizə hücumla heç bir əlaqəsi olmayan bu prinsipin azad cəmiyyətdə tətbiq edilməsi yollarına, qaydalarına yəqin ki, qədim qərb demokratiyası olan Britaniyanın müvafiq qurumları yaxşı bələddir. Əks təqdirdə hər hansı radikal və qanunsuz addımın azadlıq pərdəsi altında şərh edilməsi ölkə təhlükəsizliyinə ciddi problemlər yarada bilər. Xarici İşlər Nazirliyinin rəsmisi belə deyib, bildirib ki, rəsmi Bakı Londondakı səfirliyimizə qarşı təxribatın ətraflı şəkildə araşdırılmasını və bu təxribatı törədənlərin məsuliyyətə cəlb edilməsini gözləyir.